hilallı, ulduzlu, şanlı bayrağın kölgəsi qovuşdu vətəndaşına. Artıq ağlamağın səbəbi sevinc, xoşbəxtlik qarışdı gözün yaşına. Tutub Füzulidən zəfər bayrağın, muğamın ocağı Şuşaya qədər, sancıb bəzəyərək vətən torpağın, çaldıq haqq uğrunda şərəfli zəfər. Türkün ayaq izi dəyən torpağa, qarışsa şəhidin qanı vətəndir. Üç rəngli bayrağın kölgəsi dəyən, yurdun hər qarış, hər yanı vətəndir. Vətən nə alınar, nə də satılmaz. Biz bizim olanı almışıq geri. Ordunun savaşı, haqqın zəfəri, qələbən mübarək yurdun əskəri. Qorxunu qorxutduq biz özümüzdən. Artıq qurt balası yurduna dönür. Bu yanda ədalət işığı yanır. O yanda nahaqqın ocağı sönür. Bitdi 30 ilin həsrət nəğməsi. Qələbə ordumun, zəfər xalqımın, biz bir yumruq kimi ayrılmaz olduq. Bu haqq döyüşüdür, şanlı ordumun.